Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız, əvvəlcə anonslarla tanış olaq. Azərbaycanda 6 bal gücündə zəlzələ oldu, dağıntı və xəsarət alanlar var. Fransa 24 apreli erməni soyqırımının anım günü elan etdi. Hüquq müdafiəçisi Oqtay Yulalıyevə xəbərdarlıq edildi. İndi isə daha ətraflı. Fevralın 5-də İsmayıllı rayonu ərazisində yerli vaxtla saat 23:20 və 23:32-də iki yeraltı təkan baş verib. Milli Geoloji Kəşfiyyat Xidmətinin rəisi Şahmirzə Səfərovun jurnalistlərə verdiyi məlumata görə, zəlzələnin maqnitudası 5.1, dərinliyi 10 km olub. İlkin araşdırmalar nəticəsində məlum olub ki, onun episentri Paskal kəndindən 5 km şimal-qərbə təsadüf edir. Episentrdə zəlzələnin intensivliyi 6 bal qiymətləndirilib. Fevralın 5-də İsmayıllı rayonu ərazisində yerli vaxtla saat 23:20 və 23:32-də iki yeraltı təkan baş verib. Birinci təkan qısa müddətli, ikinci təkan isə nisbətən uzun müddətli hiss edilib. Bölgələrlə aparılmış operativ sorğunun nəticələrinə görə zəlzələ Bakı, Neftçala, Saatlı, Bərdə, Mingəçevir və Şəkidə 3 bal, Göyçayda 4 bal, Şamaxı və İsmayıllı şəhərində 4-5 bal hiss edilib. Şamaxı, Axsu və İsmayıllı rayonu ərazisində baş verən zəlzələnin sürüşmə sahələrinin təsirini öyrənmək məqsədi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin mütəxəssislərindən ibarət işçi qrupu yaradılıb. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri İradə İbrahimov məlumat verib. O bildirib ki, monitorinq və müşahidələr aparmaq üçün işçi qrup sözü gedən rayonlara ezam olunub. Təhsil Nazirliyi zəlzələnin məktəblərə vurduğu ziyanla bağlı məlumat yayıb. Nazirlikdən bildirilib ki, zəlzələ nəticəsində İsmayıllı rayonunda 1, Şamaxı rayonunda isə 4 məktəbdə çatlar əmələ gəlib. Hazırda Təhsil Nazirliyinin nümayəndələri həmin məktəblərə baxış keçirirlər. Şamaxı rayon İcra Hakimiyyəti başçısının müavini Gülnisə Ələkbərovanın verdiyi məlumata əsasən zəlzələ nəticəsində 14 kəndə ziyan dəyib, dağıntılar var. Yaradılmış komissiya dağıntı olan və ziyan çəkən evlərin siyahısını müəyyənləşdirir. Səhiyyə Nazirliyindən isə bildiriblər ki, fevralın 5-dən 6-sına keçən gecə Şamaxı şəhərində xəstəxana gücləndirilmiş rejimdə çalışıb. Bölgədə 6 təcili tibbi yardım briqadası işləyib. Təcili yardıma 30 müraciət olub. 3 nəfər travmatologiya şöbəsinə çatdırılıb. 1 nəfərə qolun sınığı, digər 2 nəfərə ayaqlarının əzilməsi diaqnozu qoyulub. Xəsarət alanlara travmatologiya şöbəsində lazımi yardım göstərilib. Digər çağırışlar həyəcandan təzyiqi qalxanlarla əlaqəli olub. Onlara xəstəxananın terapiya şöbəsində tibbi yardım göstərilib. Nazirlikdən bildirilib ki, bir nəfər cavan adamın həyəcandan dili tutulub. Həmin şəxs də yardım göstərdikdən sonra normal vəziyyətə gətirilib və evinə buraxılıb. 58 yaşlı bir şəxsin həyəcandan beyninə qan sızıb və reanimasiya şöbəsində müalicə alır. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov zəlzələnin nəticələrinin araşdırılması məqsədilə bölgəyə gəlib. Kəmaləddin Heydarov bildirib ki, Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyeva zəlzələnin nəticələrinin aradan qaldırılması ilə bağlı tapşırıq verib. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə fevralın 6-sında səhər saatlarında Fövqəladə Hallar Naziri General Polkovnik Kəmaləddin Heydərov Nazirliyin digər rəhbər şəxsləri və mütəxəssislər zəlzələnin nəticələrinin araşdırılması məqsədi ilə bölgəyə gəliblər. Nazir əraziyə baxış keçirdikdən sonra açıqlama verərək bildirib ki, gecədən başlayaraq Şamaxıda müxtəlif ballarda 3 təkan olub. Cənab Prezidentin tapşırığı ilə səhər tezdən bura gəlmişəm. Bizim əməkdaşlarımız rayon icra hakimiyyətinin əməkdaşları ilə birgə gecədən qəza olmuş ərazilərə və ya şikayət edən insanlara baş çəkiblər. Çox şükür ki, ölüm halları baş verməyib. Hadisədən təşvişə düşüb qaçarkən 2 nəfərin ayağı, 1 nəfərin qolu sınıb. Hazırda onlar müalicə alır. Ümumiyyətlə 4 rayon üzrə 73 müraciət olub. Orada da ciddi fəsadların olmadığı qeyd olunub, deyə Kəmaləddin Heydarov bildirib. Nazir deyib ki, belə zəlzələdə fəsadların cüzü olması çox yaxşıdır. Evlərin uçması halı baş verməyib, sadəcə divarlar aşıb. Bununla bağlı da ölkə başçısının tapşırığı ilə komissiyalar birgə işləyəcək. Nəticələr bəlli olduqdan sonra qərar veriləcək. 1-ci vitse-prezident Heydər Əliyev fondun prezidenti Mehriban Əliyeva da tapşırıq verib ki, fondun əməkdaşları könüllü olaraq əhaliyə kömək etsinlər. Möhtərəm cənab prezidentin tapşırığı ilə tezdən bura gəlmişəm. Bizim əməkdaşlar, rayon icra hakimiyyətinin əməkdaşlarına birgə gecə vaxtından qəza olmuş və ya şikayət olunmuş insanlara baş çəkmişlər. Çox şükür ki, heç bir ölüm itim halları olmamışdır. 3 nəfər həyəcandan o hadisə yerindən qaçmaq, uzaqlaşmaq istəyəndə
bir iki nəfərin ayağı, bir nəfərin qolu sınmışdı və hal-hazırda da onlar müalicə alırlar. Ümumiyyətlə 4 rayon üzrə 73 müraciət olmuşdu bizim 112 xəttinə və orada da ciddi bir fəsadların olmadığı qeyd olunmuşdu. Fransa prezidentindən növbəti xəyanətkar qərar. Prezident Emmanuel Macron 24 apreli erməni soyqırımının anım günü elan edib. Fransa prezidenti Emmanuel Macron 24 apreli erməni soyqırımının ölkə boyunca anım günü elan edib. Macron bu bəyanatı fevralın 5-də Fransanın erməni icmasının təşkil etdiyi illik şam yeməyi zamanı verib. Bu, Macronun 2017-ci ilin seçki kampaniyası zamanı verdiyi vədlərindən biri idi. Prezident deyib ki, Fransa erməni xalqının Osmanlı imperiyasında qatil təqibini pisləyən ilk ölkələrdən biri olub. Fransa 1-ci Dünya Müharibəsi illərində iddia olunduğuna görə 1,5 milyon erməninin Osmanlılar tərəfindən qətliam və deportasiya edilməsini 2001-ci ildə rəsmən soyqırım kimi tanıyıb. Ermənistan bildirib ki, ermənilərin kütləvi qırğını müasir tarixdə soyqırımın ilk nümunələrindən biridir və nasist Almaniyasında 2-ci Dünya Müharibəsi zamanı 6 milyon Yahudiyə qarşı törədilən holokostdan əvvəl baş verib. Türkiyə bu ittihamları qəbul etmir və bildirir ki, ölənlərin sayı iddia edildiyindən qat-qat az olub və hadisələr Osmanlı hökuməti tərəfindən planlaşdırılmış və sistematik həyata keçirilən akt olmayıb. Siyasi məhbusların müdafiə mərkəzinin koordinatoru Oqtay Gülalıyev fevralın 5-də Daxili İşlər Nazirliyinə çağırılıb. Bu barədə hüquq müdafiəçisi Oqtay Gülalıyev öz Facebook səhifəsində yazıb. Hüquq müdafiəçisi Oqtay Gülalıyevə fevralın 5-də Daxili İşlər Nazirliyində xəbərdarlıq edilib. Bu barədə hüquq müdafiəçisi öz Facebook səhifəsində yazıb. Stat: Bugün Daxili İşlər Nazirliyi Baş İctimai Təhlükəsizlik İdarəsinin çağırışı ilə adı çəkilən nazirlikdə oldum. Mənimlə nazirliyin məsul şəxsləri görüşdü. Hazırladığımız son sənədlərdə yazılarda əks olunmuş işgəncə halları ilə bağlı söhbətimiz oldu. Həbs yerlərində işgəncə hallarının mövcudluğu ilə bağlı qeydlərimi diqqətlərinə çatdırdım və bu kimi halların yol verilməz olduğunu, son qoyulmasının vacibliyini bildirdim. Fəaliyyətimi və yazılarımı izlədiklərini bildirərək mənə xəbərdarlıq etdilər. Mən də məni oxuduqlarına və izlədiklərinə görə onlara təşəkkür etdim. Xatırladaq ki, Siyasi Məhbusların Müdafiə Mərkəzi bu yaxınlarda işgəncələrlə bağlı hesabatını dərc edib. Penitensiyar xidmət Qobustan həbsxanasında Nardaran Məhbusları Müsəlman Birliyi Hərəkatının sədri Talih Bağırov və Abbas Hüseynovun təzyiqlərə etiraz olaraq aclıq aksiyası keçirməsi barədə məlumatları təksib edir. Penitensiyar xidmət aclıq aksiyası xəbərini təksib edib. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Mehman Sadıqov deyib ki, istər onların işgəncəyə məruz qalması, istərsə də aclıq aksiyası keçirmələri haqda xəbərlər doğru deyil. Penitensiyar xidmətinin tabiçiliyində olan cəza çəkmə müəssisələrində hər hansı bir məhkuma qarşı işgəncə yaxud insan ləyaqətinə alçaldan hərəkətlərə yol verilmir. Hazırda cəza çəkənlər tərəfindən heç bir aclıq aksiyası da keçirilmir. İlahiyyatçı Talib Bağrovun xanımı Leyla İsmailzadə isə deyir ki, onlara həbsxanadan həm həyat yoldaşının, həm də Abbas Hüseynovun aclıq etməsi barədə məlumat daxil olub. Leyla İsmailzadənin sözlərinə görə Talib Bağrovun ötən bir həftə ərzində telefon zəngi hüququndan istifadə etməməsi, evlə əlaqə saxlamaması onun aclıq etməsi haqda deyilənlərin doğru olduğunu düşünməyə əsas verir. Stat: Penitensiyar xidmət olan hadisələri də təksib edir. Təzyiqlərlə əlaqədar bir müddət əvvəl penitensiyar xidmətdə qəbulda oldum. Hətta nümayəndə gedib həbsxanada özü ilə də görüşmüşdü. Amma yenə də olanları təksib etdilər. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.